buraxışımızın ikinci videosuna xoş gəlmisiniz. Bu bölümdə Andrey Tarkovskinin ekranlaşdırdığı Stalker filmindən danışacağım. Film şərhinə keçmədən öncə qeyd etmək istəyirəm ki, belə videoların daha çox gəlməyini istəyirsə kanala abunə olub, videoya like atmağı və hansı filmlə danışmağımı istəyirsə şərh bölməsində qeyd etməyi unutmayın. Andrey Tarkovski bu filmi 1979-cu ildə ekranlaşdırmışdı. Qeyd etmək istəyirəm ki, bu film tam 2 dəfə çəkilmişdi. Özü ekranlaşdırıldığı tarix 1979 olsa da, film bundan əvvəl də bir dəfə çəkilib. Lakin o görüntüləri etdiyi üçün Stalker filmi yenidən çəkilib. Film ekranlaşdırılandan 6 ay sonra Andrey Tarkovskinin sərhədində problemlər yaranmış və ağciyər xəstəliyindən vəfat etmişdi. Bundan sonra məlum olmuşdu ki, filmin çəkildiyi zavodda zərərli tullantılar olmuşdu və bu da Tarkovskinin ağciyərlərində xərçəng yaratmışdı. Bu videoda bütün filmdən danışmayacağım. Sadəcə xarakterlərin, obrazların xarakterlərindən və konfliktlərdən danışacağım. Filmdə bir zona var və bu ərazidə bir otaq var. Həmin otaqda insanların istədiyi bütün arzular gerçək olur. İnsanlar inanır ki, həmin otağa gedib nə istəsələr gerçək olacaq və bunun əvvəl örnəkləri də olub. Lakin hamısının uğursuz nəticələnib. Biri özünü öldürür, birinin başına başqa bir hadisə gəlir. Stalker bu filmdə əraziyə iki şəxs götürür. Bir yazıcı, biri isə elm insanı. Burada konfliktimiz elə burada yaranır. Çünki yazıcı olan bu əraziyə çox ürəkdən inansa da, tam əksinə elm insanı həmin ərazini elmi olaraq araşdırmaq, tədqiqatlar aparmaq və hətta ən sonunda otağa gəldikdə bu otağın gerçəkliyinə inanmayaraq oranı özü ilə gətirdiyi partlayıcı ilə partlatmaq istəyirdi. Mənim üçün filmi tək sözlə özətləyəcək olsaq, film istək, arzu demək olardı. Filmi tək cümlə ilə, sözlə özətləyəcək olsaq, filmdə mənim diqqətimi çəkən belə bir detay var idi ki, yazıcı filmin bir yerində Stalkerə qayıdıb deyir ki, bəs sən nə üçün öz arzularını gerçəkləşdirmirsən bu otaqda? Çünki yolu bilən tək sənsən. Lakin Stalkerin isə onun qarşı cavabı olur ki, mən indiki halımdan da xoşbəxtəm. Yəni Stalkerin həyatdan istəyə biləcəyi başqa bir şey yox idi. Çünki o nə qədər kənardan kasıb, deyincən arvadı var imiş kimi görsənsə də o bu halından xoşbəxt idi. Ailəsindən ki, mutant bir qızı var idi. Lakin bu ailəsinin olmağı onu xoşbəxt edir. Yəni həyatdan başqa istəyəcəyi bir şey yox idi. Və digər obrazlara gəldikdə isə onlar cürət etmirlər. Daha doğrusu qapıya gəldikdən sonra belə bir şey aydın olur ki, bir şey istəyirsənsə onun qarşılığında da ən böyük qorxu gerçəkləşir. Və bu da bizə bir sual gətirir. Bir tərəfdə ən böyük arzumuz, bir tərəfdə isə ona əks olaraq başımıza gələcək bir hadisə. Film mənim üçün burada yekunlaşır. Film haqqında daha çox danışmaq, əlbəttə çox danışmaq olar, fərqli mənalar da çatmaq olar. Qeyd edim ki, bu mənim öz görüşümdür, öz baxış bucağımdır. Hər kəs bu filmi fərqli olaraq görə bilər. Biraz qısa bir video oldu, başa düşürəm. Şərh bölməsində istədiyiniz filmlər qeyd edə bilərsiniz, onlar haqqında danışın. Əgər istəsəz əsərlərdən də danışdığımız bir ayrı bir buraxış hazırlaya bilərəm. Sağ olun, sağlıqla.